Standart Bank kreditorlarının pulunu ən çox talayan şirkətlərin adlarını deyim bir-bir. Deməli, ən böyüyü Şahmar Böksovun qardaşı aparıb, 120 milyon pul. Faizsiz kredisi, zaloqsuz. Sadə vətəndaşlar da deyir ki, banka 3-5 min manat kredit borcum var. Borc belə olaraq 120 milyon, 60 milyon. Amma bu milyon borcu olan, lakin sadə olmayan vətəndaşların adi vətəndaşlardan çox üstünlükləri var. Misal üçün, bankdan milyon kredit götürərkən pul ona faizsiz verilir. Zəminə ehtiyac olmur. Hər ayın sonunda nə oldu? Gətirin, kreditinizi keçirin deyə zəng olunmur. Pulun ödənilməsində gecikmə olduqda təhdid olunmur və s. və ilaxır. Bütün bunlara niyə də ehtiyac olsun ki, qardaşım prezidentin köməkçisi qaynatan aparat rəhbəridir. Bank rəhbərliyinin yox demək kimi bir lüksu da yoxdur. Milyon-milyon kredit verən bank standartsa, indi heç 100-100-də pulunu geri ala bilmir. Bunun üçün də Mərkəzi Bankdan mədət umur. Deyir, bəlkə o kömək edə. Amma çətin məsələ bir halda ki, Mərkəzi Bankın rəhbəri Elmar Rüstəmovun bank standartda 25 milyon borcu var, çətin ki, məsələ həllini tapar. Standart Bank kreditorlarının pulunu ən çox talayan şirkətlərin adlarını deyim bir-bir. Deməli, ən böyüyü Şahmar Böksovun qardaşı aparıb, 120 milyon pul. Faizsiz kredisi, zaloqsuz bu qədər summanı. İkinci, Şahmar o dediyin adam Şahmar kimdir? Şahmar Möhsüm, o keçmiş neft fondunun sədri, büyük prezidentin köməkçisi. Aysa. Bax, onun qardaşı. Hı-hı. Yəni, bu aydın məsələdir ki, bunların hamısı dövlət məmurları dalda durub, qardaş qohum qələbələri pulumuzu talayıb aparıblar. Biri bu. Sonra Riyad Ticarət Mərkəzi 60 milyon aparıb. Faizsiz, zaloqsuz aparıb. 25 milyon Milli Bankın müdürü Rüstəmov. 25 milyon nağdı. Elman Rüstəmov 25 milyon nağdı şəkildə götürüb aparıb. Babu Milli Bank. Sonra ən böyük götürən, pul götürən Megafon şirkəti. Bu da hansı ki bu yaxınlarda 15 tutqalıqdan təzə çıxan İlham Əliyev. Ramiz Mehdiyev Kürəkəni. Kürəkəni. Bəli, o götürüb 18 milyon. Kişi dağlayarmı? Cəmaatı qorxudur. 18 milyonu verməlidir ki, biz kreditorlar pulumuzu ala bilək. Sonra onların qohum qərəbələrindən sayılan keçmiş nədir, Bakistal kompaniyanın zavodunun direktoru olub, Rasim. 15 milyon da bu aparır. Qardaş, bizim kreditor pullarımızı. Sonra badamlıq, masazırda badamlıq deyilən villalar, şirkətim var. Badam villa. Onlar aparır. Bax, bu kreditor, bu dövlətin tərkibində məmurlar qohum qərəbələrinə Milli Bankın müdürünün razılığıyla, rəhbərliyi ilə talib bizim pulları, Standart Bankın pullarını aparırlar. Bu xalqı bu günə qoyurlar. Biz də prezidentimizdən xahiş edirik, cəmaat. Birinci xanımızdan xahiş edirik. Bizə köməklər verəsin, bizim pulları qaytarsınlar, versinlər, sıravi cəmatın pulunu. Bunlar sıravi cəmatın... Biz də başı pola tərətmənin zavodunu alırıq. Onu dedim daha, bə, onu da dedim. Qardaş, elə o 15 milyon aparıb. Burada Bakustal kampaniya. 15 milyona yaxın, bura baba. 7 milyon yarım bir, 5 milyon bir, 3 milyon bir, cəmi 15 milyon. 15 milyon aparıb. Bax, bu qədər. Xahiş edirik ki, ölkə rəhbər başımızdan, birinci xanımızdan bizə köməklər eləsin. Bu bizim pulumuzun qaytarılmağına kömək eləsinlər.